Bir sıra rayonlarda iri buynuzlu heyvanların yoluxduğu virus xəstəliyinə qarşı aparılan mübarizə nəticəsini verir. Artıq xəstəliyin yayılma dərəcəsində azalmanın müşahidə olunduğu bildirilir. Həkimləri ayırmışıq, qərargah yaratmışıq, qaynar xəttimiz var, dərhal müraciət olunur, dərhal da ona əməl olunur. Təhlükəli bir şey yoxdur, enən şikala üzrə gedir, xəstəlik müalicə olunur. Mütəxəssislər deyirlər ki, xəstəliklə bağlı heyvanlara vurulan iğnələr 24 saat ərzində öz effektini göstərir. Bundan başqa, xəstəliyə tutulan heyvanların sərin yerdə saxlanması və spesifik iyi olan dərmanlarla yuyulması da əsas mübarizə üsullarındandır. Heyvanlarda xəstəliyin əlamətləri müşahidə olunduqda, mümkün qədər tez baytar həkimlərinə müraciət edilməsi isə vacibdir. Çünki yerlərdə baytar çatışmazlığı var. Həkim qıtlığı var, zonalarda var. Belə ki, bir sahə həkimi, bir baytar həkimindən, bir də ferçindən ibarətdir. Ancaq xidmət etdiyi ərazidə kətlərin sayı 4-5 olduğuna görə bir əz həkim qıtlığı var. Buna baxmayaraq, yenə də başarıq, çatdırırıq, öhdəsindən gəlirik. Bütün məsələlərdə həkimə müraciət etsinlər. Əlavə işləməyən, kəndlərdə yaşayan baytar ixtisaslı adamları da dəvət etmişik. Fermerlər də deyirlər ki, xəstəliyə qarşı mütəxəssislərin tövsiyələri əsasında tədbirlər görüldükdə bu daha tez effekt verir. Axşam bu mallar təmiz gəlibdi meşədən. Heç bir bunlarda ağrı hiss eləməmiş. Səhər durduq, gördük ki, ikisi durmuyor. Biraz dayandı, ikisi də. İndi dörd başı hal-hazırda iynə vurmuşsunuz. Bax, durub, o siz iynə vurandan sonra durubdur biri. Bildirildiyinə görə, iri boynuzlu heyvanlar arasında yayılan bu xəstəlik insana, eləcə də xırda boynuzlu heyvanlara və camış malına keçmir. Qabil Babayev, Şahin Qurbanzadə, Elnara İbrahimova, LTV.